Çin Elektrik Dünyası, Medical Hospital, Globus Haric'de Tessin, Çin Tevabeti Klinikası, SS Seramik, Bizim Ev Bebel Şehri, Brand Electronics ve Trendyol Baku Mağazası'nın sponsorluğu ile İbo Show başladı. Sevimli, səmimi, yadda qalan proqramınız, ailəlikcə baxdığınız proqram İbo Show qarşınızdadır. Axşamın xeyir, Azərbaycan. Baxın, kimin belə gözəl, yaraşıqlı, geyinən, keçinən, hər gün işinin başında məsuliyyətlə olan ansamblı var. Təbii ki, İbrahimin İbo Show-nun sevimli ansambluna bir alqışlar. Bu
Bu gündə iki aparıcı qarışıq. Hər biri maşallah öz postunda gözəl, göyçək, yaraşıqlı görünür. Bugünkü proqramımız da yadda qalan olacaq. Biz indi ən qocamız Ramindir. Sənin yadıva gələr də 25 mayda biz son zəng qeyd edirdik. İndiki o son zənglər isə bugündür də. 14 iyunda. Bugün məzun olan bütün hər bir şəxs var ki, orada bugün məktəbdə o göz yaşı tökən, məktəbi bitirdiyi üçün sevinən, məktəbdən getdiyi üçün sevinən və yaxud da ki, təzə ildə artıq universitetlərdə təhsil alan hər bir şəxsi təbrik edirik. İnşallah növbəti atdığınız addım uğurla nəticələnsin. Hərənizin bir səsi universitet tələbələri olaraq gəlsin inşallah. Doğrudan? Adı nədir? Mələk. Mələk xanım, bugün Əjdaha Raminin qızının, övladının da bugün son zəngi idi. İnşallah ki, səsi universitetlərdən gəlsin. İnşallah, Ramin. İnşallah. Buradan danışacağım ancaq. Bugün səsimi buradan çatdırdım. Çünki buradan səs gür gəlir. Ruslan, Cavad, Ramin, Tural, Agil və bədi rəhbər Rəhman Cəbrayil. Allah o qədər güc qüvvət versin ki, səsiniz hər zaman gür gəlsin. Sevimli ansambldə bir Rəhmanla söhbət eləyim. Xoş gəlmisiniz dostlar. Çox sağ ol İbrahim bəy, var ol. Bütün ekran qarşısında həmişə kimi bizi izləyən, bizlərə dəyər verən, veriliş bu İbrahim Show'un sevən bütün tamaşaçılarımızı salamlayıram. Çox sağ olun, sizi salamlayıram. Və bugün çox gözəl vurguladınız. Bütün bu, necə deyim, bu məzun olan bütün şagirdlərimiz, yəni onların hamısını təbrik edirəm. Hamısının, bütün hər birinin səsi, içi qardaşımız təbrik edirəm. Yəni bütün o, hamısının ali məktəbə qəbul olsunlar. Çünki bizim dövlətimiz nə qədər güclü olması üçün savadlı kadrlar lazım. Ona görə də gənclər lazımdır. Ona görə də bütün hər birinə arzulayıram ki, ali məktəbə qəbul olsunlar. Yaxşı oxusunlar, çünki Azərbaycanımız güclənsin ona görə də. Amin, hər birinizi təbrik edirəm. İnşallah tələb adın qazanasınız Allahın izni ilə. Amin, amin, amin. Bizim də Dünya Televi kollektivində Cəmilə xanımın qızı bugün məzun olub. Biz də təbrik edirik. İnşallah ki, o da artıq tələbə olaraq bizim üçün, Azərbaycanımız üçün savadlı bir kadr olacaq və həkim olacaq. Biz də təbrik edirik. Gələcəkdə inşallah ki, Azərbaycanımıza yararlı bir övlad olacaq. İnşallah, inşallah. Təbriklərim də var İbrahim bəy sizin icazənizdən. Mən dünənlərdə təbrik eləmişdim. Adil əmini bugün, yəni qanun ad günüdür. Qanun ad günüdür. Qanuni şəkildə bugün təbrik eləyirəm. Kişinin 63 yaş oldu. 61 yaş. Adil əmini təbrik eləyirəm. Adil əmini 100 yaşayasan inşallah. Dünən təbrikimi etmişəm. Yəni yenə təbrik eləyirəm sizi. 100 yaşayasan inşallah. Yəni Aqilgil birisi də Şuşadandır. Allaha şükürlər olsun. Yəni inşallah ad günümüzün birində Şuşada inşallah cıdır düzündə qeyd eləyək. Allahın izni ilə. Bütün Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağ olsun. Yox hələ. Gedək. İnşallah. İnşallah bir getirmez. Proqramımızın birini bir bilirsiniz icazəli qaydada, portalda qeydiyyatdan keçirməyinə. İnşallah. Biz istəyirik ki, bir proqramı orada seçək, Rəhmanı aparacaq. 100%. 100%. Rəhmanla gələcək orada seçək. Bir təbrikim də var sabahları inşallah. İnşallah ki, siz də çatdırıb konsertlərdən gələcəksiniz inşallah. Yəni, Rəşad qardaşımızın toyudur sabah. Buradan Rəşad, səni təbrik edirəm. Allah səni xoşbəxt eləsin. İnşallah orada şövqünə gözəl iştirak edəcək inşallah. İnşallah. Səni təbrik edirəm. Cavad qardaşımızın qayınıdır Rəşad. Təbrik edirəm inşallah. Finansamın adından. Təbrik edirik. Bizdə ad günü olan, toyu olan, bugün sabah fərqi yoxdur. Əsas odur ki, xoşbəxtçilik olsun, ailələrin üzü güləriz olsun. Biz də lazım olacaqsa, sevimli ansambl orada iştirak edəcək, İbrahim iştirak edəcək. Hər zaman qapınızda xoş günlər olsun. Amin. Hə, qonaqlarımız da var, onları dəvət edəcəm. Bilirsiniz ki, artıq bir neçə ildə
bu son illərdə də çox tanınan, sevilən bir duet ortağı var, cütlük var ki, onların oxuduğu mahnılar trendə düşür, onların oxuduğu mahnılar dillər əzbəri olur. Bu son vaxtlarda da bir mahnı oxuyublar, klip çəkdiriblər. Bugün həmin mahnı da olacaq, bugün ifalarımız da olacaq, bugün şeirimiz də olacaq, muğamımız da olacaq, hər bir şey olacaq. İbrahim bəy, o indi siz özünüz təqdim edəsiniz inşallah qonaqları. Yəni o trendə demək olar ki, bütün ifaları trendə düşür. Yəni o bizim dəyərli dostlarımızdır. Doğrudan da trendə düşmək ola bilsin ki, olar, hər kəs trendə düşər, asandır. Amma yaxşı ifa ilə düşmək gözəl, çətindir. Həm gözəl ifaçıdır, həm də gözəl o insani keyfiyyətləri olan bir insanlardır. Yəni bizim dostlarımızdır. Bəli. Çünki insani keyfiyyətlər gərək yüksək ola. Yəni o yenə deyirəm, trendə düşmək ola bilsin ki, hər adam trendə düşə bilər. Amma gərək biraz insaniyyət önəmlidir. Çox bizim dəyərli dostlarımızdır. Çox sağ olun, sizə təşəkkür edirik. Dəvət eləyə gəlsin. Biz anonsu da diqqətinizə çatdırım, hörmətli televiziya tamaşaçıları. Sabah inşallah saat 19:00-da Dünya Televiziyasının həyətində 15 iyun Milli Qurtuluş Günü ilə bağlı möhtəşəm bir konsertimiz var. Dünya Televiziyasının yaxınlığında olanlar, Sumqayıt şəhərində yaşayanlar konsertdən həzz almaq istəyirsinizsə, sabah saat 18:00-da Dünya Televiziyasına gələ bilərsiniz. 19:00-da isə sizin sevilən, seçilən ifaçılar orada çıxış eləyəcəklər. Aparıcılar İbrahim Azəri, Samir Bayramlı və Könül Həbib qızı olacaq. İnşallah ki, sabah canlı-canlı bizi izləyə bilərsiniz. Dəvət eləyə gəlsin. Şahmar Hacıyev və Ülkər Mirzəzadə dueti dəvət edirik. Gəlirlər. Xoş gəlirlər. Ülkər Mirzəzadə, buyurun. Məyiniz haradan istəyir əyləşin? Xoş gəlmişsiniz. Necəsiz dostlar? Mikrofonu da açın. Elə əlinizdəki mikrofona. Necəsən qardaş, Şamlar? Çox sağ olun, İbrahim bəy.
Yaxşıyıq. Siz necəsiniz? Yaxşı olun. Nə vaxtdan da görmürəm sizi. Ülkər xanım, siz necəsiniz? Çox sağ olun. Yaxşıyam. Siz necəsiniz? Yaxşı olasınız. Maşallah. Proqramlarda az-az görünsə də sizin mahnılarınız tez-tez qarşımıza çıxır. İstər sosial şəbəkələrdə, istər getdiyiniz məkanlarda bilirik ki, bu gün siz oradasınız. Üzərinizdə çalışırsınız. Bu da sizin bir uğurunuzdur. Və son vaxtlarda, son zamanlar belə deyə çox tez tanındınız. Bəxtiniz ayaq üstə idi bir sözlə. Maşallah olsun. Allah razı olsun. Bizim ilk tanınmağımız o yer gəlir mahnısı olub. Amma indi hal-hazırda özümüz mahnılar yazırıq. Bu oxuduğumuz mahnıda sözləri, musiqisi özümüzə aiddir. Aha. Hətta deyərdim aranjman da. Bəli, özümüz işləmişik. Bəli, öz mahnılarımızdır, artıq öz mahnılarımızı işləyirik. Şükür Allaha, yəni bunlar da yaxşı qarşılanır, insanlar tərəfindən baxılır. Hal-hazırda trenddədir, trend. Buyurun Ülkər xanım. Bundan əvvəlki mahnımızda, dünya mahnımızda sözü musiqisi özümüzün deyib ifadəyəcək onu da inşallah dinləyərsiz. Mahnılarınıza klip çəkdirirsiniz, mən belə başa düşürəm. Baxırdı. Baxırıq da, indi mahnı hər mahnıya xərc çəkmək də yəni düz deyil. Baxırıq, o mahnı əgər kütlə tərəfindən qarşılanırsa, bizim öz səhifəmizdə, sosial səhifələrdə paylaşırıq, TikTokda, nə bilim, Instagramda baxırıq, bir hissə paylaşırıq. Əgər o yaxşı qarşılanırsa, həqiqətən də insanlar tərəfindən sevilirsə, biz ona əziyyət çəkirik. Yoxsa hər mahnıya klip çəkməkdə mənasız olar. Bir sual da verin, daha sonra növbəti qonaqlarımıza çağıracağım. Gözəl səsiniz var, maşallah. Ülkər xanım xanəndə, siz xanəndə. Sizin səsinizin gözəl olmasında bir təməl var da, kök var, o da xanəndə dərsini almalısınız ki, siz hər mahnıları yaxşı oxuya bilirsiniz. Heç olub ki, səsiniz başınıza bəli olsun. Nə mənada? Bu üçün də, yəni, getdiyiniz tədbirlər deyil də bunun yaxşı səsi var. Bunu biraz kənarlaşdırın, biz oxuya bilməyəcəyik. Vallahi, belə bir şey deyim, İbrahim bəy. Biz həmişə, yəni getdiyimiz məclislərdə, getdiyimiz efirdə də, hər yerdə yəni, Allaha çağırıb gedirik, Allaha inanırıq, güvənirik və Allaha çağırıb, Allahın adı ilə başlayırıq. Allahın qapı açdığı insana, Allahın qapı açdığı insana heç bir bəndə, heç kim ona mani ola bilməz. Yəni, bu mümkünsüzdür. Amma bu, təbii ki, bu, əlbəttə ki, bu sənət aləmində var, yəni qısqanclıq var. O da ki, normal haldır, mən elə düşünürəm. Normaldır. Hə, Ülkər xanım, razısınız? Bəli. Böyütmürük də. Duet ortağı olaraq razı olmalısınız da. Bir qıraqçı qardaşımız da var, dəvət edəcək. Bugün gözəl şeirlərindən səsləndirəcək. Mən sizdən də xahiş edəcəm ki, canlı-canlı mahnılar da oxuyarsınız. Elə burada yerindəcə şeirlərdən də səsləndirərik. Tutursunuz məni, yoxsa yox, hələ axtarırsınız. Buradayam. Göstərin. Dəvət edim gəlsin sizin müşahidinizlə. Qıraqçı Aydın Rəvanlı gəlir. Rəhman da o paxıl ifasılar ki, mikrofonu gizlədi bu orada. Xoş gəldiniz Aydın məlum. Açıq idi mikrofon, siz ona dəyməyin, çox xahiş edirəm. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Bu kanal mənə doğmadı, mən elə efirə ilk addımı bu kanaldan atmışam. Bəli, bəli, Samir bəyin vaxtında. Bəli, bəli. Üç il bundan qabaq olar təxminən. İşlər necədir? İndi, İşlər yaxşıdır. Mən efirlərə yaxşı başlamışdım. Araya bu koronavirus düşdü, sonra bu... Onlarda fasilə olub, hə? Çox fasilə, bir üç ildən çoxdur ki, efirə çıxmıram. Özünüz qiraətçisiniz? Qiraətçi. Qiraətçi. Yəni siz yazmırsınız, şairi eləmirsiniz. Yox, yox. Kimin şeirlərlə çox səsləndirirsiniz? Kimin şeirini sevdim, onun şeirlərini. Ən çox səs? Ən çox sevdiyim şair mənim belə götürəndə Bəxtiyar Vahabzadədir. Aha, indi səsləndiriniz heyirlər çoxsu Bəxtiyar Vahabzadədən? Yox, Bəxtiyar Vahabzadədən də var, ustadım Vaqif Yaqubovundan da var, Cileyli bəylərdən də var. Aha. Var. Bir sual da verim. Buyurun. Siz əsl sahəniz hansı sahədir? Mən əslində jurnalistikanı bitirmişəm. Aha, çalışmırsınız jurnalist olaraq? Yox, yox. Başqa bir sahədə çalışmırsınız? Yoxsa ümumiyyətlə çalışmırsınız? Toy idarə edirəm, belə deyim. Hə, tamada olaraq? Bəli, bəli. Aydındır. Başa düşdüm. Onda bir dənə şeir deyin. Elə ilk əvvəldə. Bəyax, mən içərdən qulaq asırdım. Danışanda o mikrofona, danışa şeir deyəndə. Mən içərdən qulaq asırdım.
Kardeşlerimiz Şuşa'dan danışdı, ordumuzdan danışdı, şehitlerimizden danışdı. Mən demək istəyirəm, bayaq dediğim kimi 3 ildir efirə çıxmıram. Bu ordumuz haqqında, şəhidlərimiz haqqında heç nə deməmişəm. Amma istəyirəm elə ordumuz haqqında başlayın. 30 il səbirlə, təmkinlə dözüb sülhün yollarına baxdı ordumuz. Ali baş komandan əmir verəndə şimşək tək gürlüyüb çaxdı ordumuz. Faş oldu düşmənin fitnə fətləri, qurtuldu yurdumun şəhər kəndləri, cəmi 44 günə bütün bəndləri dəmir yumruğu ilə yıxdı ordumuz. İgitlər ölümü alıb gözünə, dedi canım qurban vətən sözünə, Şuşa qalasına, cıdır düzünə, dişi dırnağı ilə çıxdı ordumuz. Haq tutdu yerini, qanlı zəfərlə, xalqım qürur duydu canlı zəfərlə, üç rəhli bayrağı şanlı zəfərlə, doğma Qarabağa taxtı ordumuz. Odur ki, bir daha yüksəlib, bir daha enməz, mavi səmalarda süzən bayrağım. Türklüyü, İslamı, müasirliyi, məğrur sinəsinə düzən bayrağım. Vaxtında geyinib qələbə donun, gətirdi hicranın, həsrətin sonun, o taylı, bu taylı 50 milyonun döyünən qəlbində gəzən bayrağım. Bu səbir xalqımın bəsi idi, bəsi, susturduq vətənə göz dikən kəsi, gəldi Qarabağdan himnimin səsi, zəfər nəğməsi ilə bəzən bayrağım. Deyirəm ki, bayrağımız Zəngəzurda dalğalansın. İnşallah. Təşəkkür edirik. Davam edəcək, amma sponsorlarımızın təşəkkürünü bildirim daha sonra. İlk olaraq Globus Təhsil Mərkəzinə təşəkkürümü bildirəcəm. Xaricdə təhsil almaq istəyənlər hər biriniz müraciət edə bilərsiniz. Artıq bugündən məzun olanlar siz də qeydiyyata tələsin. Avropanın bir çox şəhərlərində, Türkiyənin müxtəlif ürəyini istədiyi universitetlərində, Gürcüstanda, Polşada, Rusiyanın təhsil olacaqlarında siz təhsil alıb, xaricdə təhsil alaraq Azərbaycanımıza savadlı bir gənc olaraq gələ bilərsiniz. Gördüyünüz nömrə ilə əlaqə saxlayın, atestatınızı və şəxsiyyət vəsiqəsinizi götürürsünüz, Globus Təhsil Mərkəzinə yaxınlaşırsınız. Orada sizin qalmağınızdır, orada bütün təminatınızdır, hər bir şey Globus Təhsil Mərkəzi tərəfindən qarşılanır. Təşəkkürlərim var King Electric dünyası Hausberg markası. Hausberg'in yeni robot tosturanları var ki, endirimdədir və Hausberg'də bir çox markalar var King Electronics dünyasında. Seçiblər 5 marka, məsələn 199 manata. Halbuki siz onların ayrı-ayrı yerdən alsanız, ayrı bir firmalardan alsanız, birini 100 manata alacaqsınız. Amma biz sizin üçün təklif edirik yeni kampaniyamızda 5-ini birlikdə 200 manata ödə apar. Çox bahalı olan məhsulları hal-hazırda indirimdədir. Siz də alıb əldə edə bilərsiniz. Aldığınız məhsullar 100 manatdan çox olacaqsa, hər birinizə bizim hədiyələrimiz də elə Hausberg tərəfindən təqdim olunacaq. SS Seramika təşəkkürümü bildirəcəm. Evinizi təmir eləmişsiniz. Ofislərinizi təmir eləmişsiniz və yaxud da hər hansısa bir məkan kafe metlaq axtarışından çıxırsınızsa, buyurub SS Seramika müraciət edə bilərsiniz. SS Seramika da gətirilən, orada satılan bütün kafe metlaqları həm Azərbaycan istehsalı, həm də dünyanın bir çox ölkələrindən gətirib ölçüsünə, rənginə görə çeşid bolluğunda gedib seçə bilərsiniz. 20% indirimimiz var. 6 aydan 12 aya kimi də kreditlə əldə edə bilərsiniz. Topdam və pərakəndə üsulla da SS Seramikdə kafe metlaqlar ala bilərsiniz. Trend Yol Baku geyim mağazasına da təşəkkürüm var. Sumqay şəhərində fəaliyyət göstərən Trend Yol Baku böyük bir mağazada artıq Türkiyədən yeni geyimlər gətirilib. Həm xanımlar üçün, həm bəylər üçün, həm övladlarınız üçün alacağınız geyimlər tam mövsümə uyğun geyimlər. Rənginə görə, ölçüsünə görə bol, fərqi yoxdur. Çəkiniz yüksəkdir, çəkiniz aşağıdır. Fərq eləməz. Hər çəki üçün, hər ölçüdə geyimlər satılır. Həm sportdur, həm klassik. Həm ayaqqabılar da, həm bəzək, ziniyyə şeylardır ki, hər biri Trendyol Baku geyim mağazasından əldə eləyin.
Brend Elektroniksi təşəkkürümü bildirim. Təsərrüfat mallarının satıldığı məkan Brend Elektroniksi. Umiko kartları, kredit kartları keçərlidir. Ev tikintisi ilə məşğul olanlar, daha sonra avtomobil sahəsini çalışdıranlar, təkər doldurma məntəqələrini işlədənlər. Sizin üçün hər bir şey, bax görürsünüz, göstərir sizə, hər bir şey var. Və həyətinizdəki olan otları biçmək istəyirsiniz. Qazon biçənlərimiz var, ot biçənlər var. İstər elektron, istər benzinlə çalışan hər birini əldə edin. Çox ucuz sərfəlidir, TEH markasının rəsmi distributörüdür. Medican Hospital. Sağlamlığınızda cüzü və hər hansı bir problem varsa, əziz Lənkəranda yaşayanlar, Cənubda yaşayanlar, Bakıya paytaxta gəlməyə ehtiyac yoxdur. Sizin Lənkəranınızın, şəhərinizin özündə belə Medican Hospital var ki, ən müasir avadanlıqlarla təmin olunub və peşəkar, savadlı həkimlər sizin xidmətinizdədir. Laborator analizlərin tez bir zamanda cavabının verilməsi, rentgen MRT analizləri, ultrasəs müayinə və fizioterapiya şöbəsi, pediatrlarımız, uşaqlar üçün bir sözlə hər bir şey var. Allah xəstəlik qismət eləməsin, əgər nəsə problem yaşayırsınızsa, müraciət edin 20 yanvar küçəsi Lənkəran şəhərində yerləşən Medican Hospitala. Təşəkkürlərim var Çin Təbabəti Klinikası. Çin Təbabəti Klinikası da Bakı şəhəri, Gəncə şəhəri və Lənkəran şəhərində fəaliyyət göstərir. Ürəyiniz istədiyi xəstəliklə yaxınlaşa bilərsiniz. Hər hansısa bir xəstəlikdən əziyyət çəkirsinizsə, müraciət edəcəyiniz məkan Çin təbabəti klinikası olsun ki, Çindən xüsusi dəvətlə gətirilmiş o həkimlər Çin təbabətini Azərbaycanımızda, Bakı şəhərində, Gəncə şəhərində və Lənkəran şəhərində tətbiq edirlər. İnsult xəstələri, baş ağrısından əziyyət çəkənlər, ürək ağrısından əziyyət çəkənlər, əsəb xəstələri, ümumilikdə nə xəstəlikdən istəyirsə yaxınlaşın, sizin dərmanınız elə Çin təbabəti klinikasındadır. Qafqazın və Azərbaycanın nömrə bir mebel şəhərciyi var, o da bizim ev mebel şəhəridir ki, 110 min kvadrat metr əhatə edir. Aldığınız bütün mebellər tam keyf fiyyətli və zəmanətlə sizə çatdırılır. Çatdırılma, quraşdırma pulsuz olaraq həyata keçirilir və bizim kampaniyalarımız var ki, kampaniyalardan yararlana bilərsiniz. Toy olacaq xanımlar üçün ayrıcə kampaniyamız var və hər bir alıcımız üçün də kampaniyalar var ki, müraciət edin. Tək şəxsiyyət vəsiqəsini də təqdim etməklə də kreditlə də əldə edə bilərsiniz. Buyurun. Sizin yolunuzu gözləyən bizim evə də gedib bir baş dəstəyiniz yerinə düşər. Təşkilatı dəstəyimiz var, Zarat Yem Fabrikidir ki, əziz bizə baxan televiziya tamaşaçıları, ən müasir texnoloji avadanlıqlarla təsis edilmiş Zarat Yem Fabriki artıq fəaliyyətə başlayıb. Fabrikimiz müxtəlif növ quşçuluq, iribaş və xırdabaş heyvanlar üçün illik 50 min ton yem istehsalı gücünə malikdir. Bazarı keyfiyyətli məhsullarla təmin etmə məqsədini qarşıya qoyan fabrik yerli və xarici ölkə mütəxəssislərinin rasionları əsasında istehsal etdiyi yem məhsullarını ölkə üzrə 100 çox satış məntəqəsinə çatdırır. Zarat Yem Fabriki təşkilatı dəstəyimizə də təşəkkürlər. Çox qısa bir aramız var. Daha sonra qayıdırıq Ülkər xanım və Şahmar bəyin yeni bir ifaları da var, duetlər də var. Hər birini bugün eşidəcəksiniz. Diqqətlə bizə baxın. Reklamlar. Çin elektrik dünyası, Medical Hospital, Globus xaricdə təhsil, Çin təbabəti klinikası, SS Seramik, bizim ev Bebel şəhəri, Brend Electronics və Trendyol Baku mağazasının sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Çin elektrik dünyası, Medical Hospital, Globus xaricdə təhsil, Çin təbabəti klinikası, SS Seramik, bizim ev Bebel şəhəri, Brend Electronics və Trendyol Baku mağazasının sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Reklamlardan qayıtdıq və bizim bir qonağımız da var. Globus Təhsil Mərkəzinin rəhbəri bugün bizimlə bərabərdir. Mən istərdim ki, dəvət edeyim gəlsin, yeniliklərlə bağlı danışacaq. Anar Kazımov gəlir, buyurun, müşahidə edək. Anar mənim, xoş gəldiniz. Siz də eləşin Şahmar bəyin yanında. Yeriniz... Necəsiz Anar müəllim? Çox sağ olun İbrahim bəy, axşamınız xeyir. Mən bizi izləyən bütün tamaşaçılar və qonaqlarımızı salamlayıram. Bugün də 14 iyun, bugün məzunlar, son zəng. Bugün sizin işiniz çətin olur. Müraciət edənlər var? Var, artıq, yəni çoxdan biraz artıq, birisi ki, bir ayda artıq başlamışdır. Bir çox universitetlər artıq qəbullarını daha tez açmışdılar. Müraciət edənlər var, davam edirlər. Ülkər xanım səbir gətirdi, inşallah daha çox olar. Sağ olun.
Siz məzun olmamış, son zəng olmamışdan belə artıq qeydiyyatlar başlayıb. Əlbəttə. Artıq mən bilmək istəyirəm, kim qəbul olub onu bilirlər, hə? Birinci mərhələrdə bilirsiniz ki, artıq bizdə Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan iki mərhələdən ibarətdir. Artıq tələbələrin yekun necə olacaqsa, artıq birinci mərhələdən bəlli olur və bir çox valideynlər evlatları az bal topladığını artıq nəticəni görürlər və artıq müraciətlərə başlayırlar. Və bilirsiniz ki, bizdə atistatla qəbuldur və artıq tələbələr atistatını almayıbsılarsa, onu gözləmək ehtiyacı yoxdur. Sadəcə olaraq məzun olacaqlarına dair arayışla müraciət edə bilirlər. Müraciət edə bilirlər. Valideynlərin çoxsunun narahat edən suallardan biri odur ki, bizim keçən proqramda bildirdi, Samir bəyin proqramında bildirirsiniz, yenə mənə yazıblar ki, bəs övladımız daxil oldu ora, bildik hansı universiteti. Orada həmin gün yataqxanada qalırlar, yoxsa başqa bir evlə təmin olmaq mümkündür? Bizim İbrahim bəy, ilkin olaraq valideynlərlə bir müqaviləmiz olur. Müqavilə daxili xidmətə qədərki proses, xidmət prosesi və xidmətdən sonra proses. Biz tələbənin qəbulunu aldıqdan sonra artıq xidmətdən sonraki proseslər başlayır və tələbənin artıq ölkədən getməyidir, gedəcək şəhərdə qarşılanmasıdır, gedəcək şəhərdə yataqxana təmin olunmasıdır və tibbi sığortanın olunmasıdır və yaxud da tələbə Polşaya başqa ölkələrə gedirsə vizanın alınmasıdır və bütün işlərin hamısını biz öz öhdəmizə götürürük və bununla da bitmir. Sadəcə bizim hər bir şəhərdə bir nümayəndəmiz olur ki və tələbənin oxuduğu müddət ərzində universitetlə bağlı, yataqxana ilə bağlı nə çətinlikləri olsa köməkli göstərilir. Üçər xanım, ikinci təhsil almaq istəmirsiniz? Finansı istəyirəm. Doğrudan, hansı bir sahə? Hüquqşünas. Hüquqşünas. Var da. Hansı şəhərdə? Avropada yoxsa Türkiyədə? Valla şəhərini düşünməmişəm, amma ixtisas olaraq... Hüquqşünas olmaq. Hə, çox olmaq istəyirəm. Avropanın hansı bir şəhərində hüquqşünas Bizdə hal-hazırda Polşadır. Sadəcə Türkiyədir, Gürcüstandır, Rusiyadır. Bu ölkələrlə işləyirik. Türkiyədə təhsil ala bilər hüquqşünas olaraq. Evet, evet. Şahma qardaşım, bəs sən götür mikrofonu Anar bəy. Var, var. Anar bəy, təqdim edin mikrofonu. Valla, İbrahim bəy, mən deyirəm artıq olar, çox olar. Yəni, öz işim bu günləri belə deyək də, elə ki, öhdəsindən gəlirəm. İkinci təhsil məncə çox olar. Zaman söhbət də var da. Mənim 22 yaşım var. Şahmarım. Nişamar qocalıb səncə. Hə. Görə Şahmar. Ona görə oxumaq. Oxumaq, hə, hər yaşda oxumaq məncə gec deyil. Siz harada təhsil almışsınız? İncəsənət Universiteti? Yoxsa jurnalist, başı dövlət? Jurnalistika, yox. Müstəqil Azərbaycan. Müstəqil Azərbaycan. O vaxt ki, müstəqil Azərbaycan. Neçənci illərdə? 2000-2004. 2000-2004-cü illərdə. Sonradan ikinci təhsil olaraq fikriniz olmayıb? Yox, amma indi var. İndi var. Çox istəyərdim. İndi həyatda ən çox peşmançılığım kitab oxumamaqdır, istədiyim qədər. Aha. Niyə? Qiraətçi olaraq demək çox kitab oxumam. Yox, mən istədiyim qədər olmadı. Mən dünyada insanlarda yeganə paxıllığım çəkdiyim şey kitab oxumalardır. Yəni çox kitab oxuyandan paxıllığım çəkirsiniz? Bəli, belə yaxşı mənada ki, niyə bu məndən çox bilir? Aha. Mən niyə oxumuram? Bir sual da verəcəm. Şeir əzbərləmək çətindir yoxsa yox? Cavan vaxtı, gənclik vaxtı asan idi, indi çətindir. İndi yaşa dolmuşsun? İndi 41 yaşım var. 25 yaşında, 24 yaşında mən bir qəzəli şeiri demirəm. İki dəfədən çox oxumazdım. Deməli, bir qiraətçi dostumuz var dönən proqramdaydı. Proqramdan əvvəl ondan söhbət edirəm. Necə əzbərləyirsən də şeirləri? Əli Məqsədoğlu, Məqsəd Aranın oğlu. Deyir ki, mən şeiri gecə vaxt əzbərləyirəm və şeir əzbərləyəndə tarifası və yaxud da hansısa bir lirik musiqin qoyuram və başlayıram, o musiqi olmasa deyir, mən əzbərləyə bilmirəm. Sizdə də elədir? Mənə tarifası yox, mən gitara ifası qoyuram. Gitara? Bəli, bəli. Onun fərqi var, yəni tar gitara? Valla yoxdur, həndə hər hən bir sevimli musiqi aləti var da, bəli. Məsəl üçün, mənim bu dəqiqə mənə deyirlər, son arzum nədir? 10 dəqiqə qalıbdır həyatımı dəyişməyə. Deyirəm ki, Elman Namazoğlunu dinləyib. Salamlayırıq buradan Elman müəllimdə. Məsələn, xanəndələr bilmirəm. Mən çox ifaçılar tanıyıram ki, istər xanəndəsi, istər estrada ifaçısı. Bunlar mahnının sözünü, məsələn, yol gedə-gedə mahnını səslənsin, o sözü əzbər. Sizdə də elədir? Sizə bir söz deyim, İbrahim bəy. Mən aylarla olub şeir deyə bilməmişəm. Aylarla. Amma maşında yol getmişəm, gəlib də.
Biraz inandırıcıdır. Mən maşını çəkmişəm yolun qırağına, sakit bir yerə. Telefonu orada qoşmuşam. Telefonda şeir demişəm, sonra sürüb getmiş. Aha, orada əzbərləmisiniz. Əzbərləməmişəm. Yo, şeiri bilirəm, amma onu yazdırmaq istəyirəm. Söyləyə bilmirəm də, deyə bilmirəm. Nə qədər özümü məcbur eləyirəm, deyə bilmirəm. Amma maşında məsələn yol getdiyində, hə, bir də görsən ki, demək gəlir. Çəkmişəm maşını qırağa, bu dəfələrlə olur. Maşında düşəni bağlamışam, telefona deyib çıxıb getmişəm. Üçə xan, siz də Şahmar bəy, siz də elədir ki, o mahnıda məsələn kimsə oxuyur, o mahnını siz istəyirsiz öyrənəsiz. O sözləri qavramaq üçün avtomobildə səslənir, siz onu təşkil edir. Elə olur sizə. Sözlər ümumiyyətlə musiqiyə görə yadda qalır. Məsəl üçün adi mahnının sözünü soruşurlar. Evdə deyirəm ki, falan bir sözü yazmışıq. Musiqi ilə bir yerdə onu deyə bilirəm. Aha. Belə tək şeir kimi deyə bilməz. Şeir kimi yoxdur. Yəni nə bilim? Çətin olur, hə? Çətin olur. Bəs qəzəlləri necə əzbərləyirsiniz? Qəzəlləri bilmirəm. O yadda qalır. Necə əzbərləyirsiniz? Çünki oxuyanda indi bax mən demirəm. Biri var misal üçün. Deyim ki, oturum mən mahnının sözünü əzbərləyim. Bir də var ki, musiqi ilə onu yəni sıradan yadımda qalır da. Amma qəzəllədir ki, onu bir-iki dəfə özümüz oxuyuruq, hə, əzbərləyirik. Axırda onu əzbərləmək üçün oxuyuruq. Şəhmar, sizə də elədir? Mən belə bir şey deyim də, elə qəzəl olur ki, mikrofon yaxın. Əslində, yəni o biz oxuduğumuz qəzəllər Füzulinin, sonra Nəsimin, Əliağa Vahidin. Əliağa Vahidlərə biraz yaxşıdır da, sözlərə başa düşmək olur. O özləcə fars müəllim daha düzgün bilər. Sözlər çətin olur. İstifadə olunur, çətin olur. Öyrənmək əslində çətin olur, amma belə deyək də, hansısa qəzəl sənin xoşuna gəlirsə, sən belə deyək də, onu hiss eləyib mikrofona öyrənmək istəyirsənsə, o daha tez öyrənə bilirsən. Çünki onun mənasını başa düşürsən və onu hiss eləyirsən. O sözlərlə bir ruhuna oxşuyur da. Daha tez onda öyrənmək olur, amma belə ki, əlbəttə ki, çətindir. Qəzəl öyrənmək çox çətindir. Şamar, sənin çörək ağacınla problemin yoxdur. Qardaş, o sənin çörək ağacın. Uzaqdan tutur səni onu. Anar müəllim, Qlobus Təhsil Mərkəzində müraciət eləyənlərin savadına baxırsınız, yoxsa elə savada olsa da, olmasa da bu qəbul olur. İmtihandan məsələn də o bildi, keçdi. İbrahim bəy, biz ilkin olaraq bilirsiniz, bugünkü gündə psixoloji testləri falan bilirəm. Bəli, bəli. Psixoloji test keçir və bu deməkdir ki, atestatla qəbuldur deyə hər bir tələbəni götürür. Biz ilkin olaraq bir potensial dəyərləndirmə testi olur və baxırıq ki, bu tələbənin artıq heç bir fakültədə oxumağa bir potensialı yoxdur. Və biz sonra valideynlərlə danışıqlar aparırıq ki, yəni bizim indi bilirsiniz ki, daha yaxşı peşə ixtisaslarımız var. Yəni bunu yönləndiririk başqa bir ixtisaslara. Yəni indi bizə izləyən valideynlər də bilir ki, dəfələrlə olubdur bizə müraciət edən tələbələr ki, biz onları götürməmişik. O sizi qənaətbəş olmayıb. Ruslan istəyir əslində təhsil alsın. İndi bu il qəbul olursan sən? Hara, iki il getdi. Hara qəbul bağlandı, hara qəbul olursan. Musiqi təhsili var da orada Türkiyədə. Əlbəttə ki, incəsənət. Məsələn, sintezator, ifaçı, piano təhsili alır. Var, var. Bəs gəl səni göndərək. Get Avropa. Göndərmək olar? Atıstat varsa əlbəttə ki olar. 2014-dən sonra deyirəm elə. Xaristə, İnşallah istəsən get. İbrahim bəy, xaricdə ümumiyyətcə yaş həddi yoxdur. Əgər təhsil almaq istəyən... Məhdudiyyət yoxdur yaşa? Xeyr, yaş həddi yoxdur. Atestatı olan hər bir kəs müraciət edə bilər. Bilirsiniz ki, mən özüm də Türkiyədə təhsil almışam. Bizdə elə tələbələr var idi ki, 47 yaşında, 43 yaşında. Və bugünkü gündə də qiyabi təhsil alan tələbələrin demək olar ki, bir çox əksəriyyəti 35-45 yaş arasıdır. Müraciət eləyə bilərsiniz, nömrələri də göstərək. Qlobus Təhsil Mərkəzinin nömrələri, əziz valideynlər, siz də müraciət eləyin. Sizin övladınız da Qlobus Təhsil Mərkəzinin sayəsində, onların dəstəyi ilə istədiyiniz Türkiyənin olsun, Polşa olsun, Gürcüstan, Rusiya, Avropada təhsil alsın və savadlı gənc olaraq bizim vətənimizə dönsünlər. Bilirsiniz ki, hal-hazırda da xidmətdə olanların çoxsunun elə baxanda çoxsu xaricdə təhsil alanlardır. Nömrəni təqdim elə bizim Emin qardaşımız. Emin də dəli olub küsələri düşüb, o sevginin təsirindən. Harada? Yox, yoxdur. Bizim dəyərli duet ifaçılarımız Şahmar bəy və Ülkər xanım, sizdən növbəti ifanı işitmək istəyərik, buyurun. Aha. Bu mahnının sözləri də bizə məxsusdur. Bizə dedikcə, yəni yarısı siz yazırsınız, yarısı Şahmar, yoxsa necə olur? Elə olur ki, hər öz hissəsini yazır. Çox gözəl seçmişsiniz. Paxıllıq bura qədər. Mən özümü gün yazdım, attım sənə, sən də özünü yaz. Bəs necə tamamlayırsınız? Yəqin ki, bir yerdə əyləşib yazırsınız. Necə, bizdə iş prosesi necə gedir? Deməli, parkın o bir
başında Şahmar oturur, bu bir başında mən. WhatsApp-la göndər. Mən yazdım, sən də yaz at. El olur. Yox, WhatsApp-la göndəririk də. Niyə bir yerdə oturanda gəl parkın o başı bu başı olar? Yox, onda bir-birimizi artıq sözlərini eşidirik, başlayırıq bir-birinə oxşar mövzulardan yazmağa. Sonra deyirəm mən yazdım, sonra deyir o demən yazdım, sonra problem oldu. Ortadakı qardaşımız da. Hə, bölüşdürür də. Cavid. Cavid gitar ifaçısı, idmançı. O ne inir? O da o bizim prodüserimiz. Sonda karar verir. O sonda ümumi nəticəyə baxır ki, görək yaxşıdır ya yox. Dinləyici olaraq baxır. İndi bu sizin ikinizin işbirliyindən yazdığınız sözlə musiqisi də sizindir. Yox, musiqisi Yilber Aliyə, Vəfa Şərimovun bir mahnısı var yəqin ki, eşitmisiniz, dinləyəndə biləcəksiniz. O da xarici bir əsərdir. Ona kim yazmış sözləri? İfrat Bey yazmışdı. Ya, əsas bu dəqiqə siz vacibsiniz. Hə, amma bizim mahnının sözlərini biz özümüz yazdıq, oxuduq. İndi şəhər oxuşumuza gəlir. Görək o parkda parkın o başı bu başında yazılan mahnı necədir? Gəlin, təqdim eləyək. Yazılıp sətir sətir benim nəğmələrimdən vurduğun her yarana hayata dönüşümde beni mehvedişimde acı gece duran Əladır, maşallah. Maşallah söz yazma qabiliyyətiniz əladır. Amma bunun başını yəqin özüm yazmışam, ha? Hə, bu Şahmara heç bir adiyyəti yoxdur. Necə adiyyəti yoxdur? Deyim də, niyə? Niyə deyirəm onu özüm yazmışam? Bu mahnını eşidəndə Şahmarın qohum əqrəbası dedi, o nədir, bala, nihilə, o uşağa hilə sözlər yazmışsan, özünə hilə sözlər yazmışsan. İndi onlar bilirlər onu. Artıq qohum əqrəbalar da girişmiş, hə? Da rəy də bildirirlər, da hamı rəy bildirir. Hamı rəy bildirir. Bəs sizin qohuma qarabalar nə deyir? Bizimkilər valla heç nə, ancaq bəyənirlər, gözəl sözlərini yazırlar. Eləcə də onlar, indi zarafat xatirinə deyirəm. Yəni görək də inşallah yaşayırlar. Fəxr eləyirlər əsas odur bizdən. Həqiqətən indi biz özümüz də proqramdayıq. Ən çox sevinən də valideynlər olur da. Övladını görür, fəxr eləyir, övladım oradan veriliş aparır və yaxud da ki, ifaçılıq edir. Ən çox sevinən valideynlərdən ata olur, ana olur sizdə? Valla hər ikisi. Hər ikisi? Hər ikisi. Hə? Amma bəzən olur ki, ata övladını çox da istəmir öndə olsun, qız övladlarını daha çox istəmir. Hə? Yoxsa yox? Valla mənim atam öndə olmağımı da istəyir, məndən fəxr də eləyir. Maşallah. Yəni, mənim
Doğrudan da bilirsiniz de bizim biraz sənətimiz çətindir, biraz vaxt problemləri də olur, gec gəlməyimlə falan. Amma yəni özü aparır, özü gətirir. Yəni ondan əlavə yəni necə lazım belə dağ kimi durub da arxamda. Maşallah. Olsun. Allah ömür versin. Allah ömür versin bütün valideynlərimizə. Amin inşallah. Amin. Hə, siz deyirsiniz hər ikisi. Məncə də hər ikisi. İbrahim bəy, ata yeganə şəxsdir ki, aha, o bəzən dostlar arzu eləyir, özü mən nə arzu edirəm, onu sənə də arzu edirəm. Onlar hamısı yalandır. Amma ata yalandır. Həyatda ilk həyatda yeganə şəxs anadır ki, sənə qurban olumu səmimi deyir. Ata da yeganə şəxsdir ki, arzulayar ki, evladı, oğlu ondan bir addım önə getsin. Başqa kim deyirsə yalan deyir. Doğrudan deyirsiniz? 100%. Ata heç vaxt evladın paxıllığını çəkməyir. Yox, heç vaxt. Neçə evladınız var? 2. Ay maşallah, Allah saxlasın. Böyüdülə balaca? Birinin bir yaşı var, biri də bu il bu gün 4-cü sinifi bitirdi. Allah ömür versin. Sağ olun. Övladlarınız oğlan qız? Bir oğlandı, bir qız. Hansı sahədə olmasını istəyərdiniz? Oğlum əslində futbolçu olmaq istəyir. Düzün deyim, bilsəm ki, bizdə futbolun gələcəyi var, imkan verərəm. Amma mənim öz uşaqlıq arzum ürəyimdə qalıb da, hüquqşünas. İstəyərsiniz hüquqşünas? Çox istəyər. Bəs qızınız? Qızım həkim. Həkim. İndi övladınızı tutaq ki, oğlunuz və yaxud qızınız səsi oldu, ifaçı oldu, qadağa qoyacaqsınız? Oğluma. Oğlunuz və yaxud qızınız? Oğluma yəqin ki, qoymaram. Bəs qıza? Niyə görə? İstəmərsiniz ifaçı olsun. Niyə? Çünki çətinliyini görürəm. Çətinliyini? Çox. Bəli. Xanım üçün... Xanım üçün daha çox çətindir. Xanım üçün və ikinci məsələ, tərbiyəli xanım üçün çox çətindir. O ümumiyyətlə daha çətindir. Çox çətindir. Və elə bir qadağalı olur, istər atası tərəfdən, istər həyat yoldaşı, istər sevdiyi şəxs və ailə üzvləri tərəfdən ki, məclislərin hər birinə gedə bilmir və ailə məclislərinə çox gedir. İndi Şahmar Ülkər xanım çalışır, bilir də, indi Şahmar hər məclisi Ülkər xanımı apara bilmir, özü tək gedir. Apara bilmir, ondan əlavə, yəni mənim daha çox sənətdə bəlkə də müəyyən qədər öndə olmağımın səbəbi Şahmardır. Çünki mənim atam Şahmara doğrudan da öz oğlu kimi çox etibar edir. Yəni, hara gedəndə bilir ki, Şahmar axırda gətirir, ya gec də olsa, ya özü gətirirsə, yəni özü gələ bilmirsə də, bilir ki, mənim yanımda etibarlı kişi var. Yəni, bu söhbət budur, ona görə rahat. Yox, onu demirəm, yəni çox çətin olacaq da, Ülkər xanım, bunu bilirsiniz, indi Şahmar var sizə, siz özünüz tək səhnədə olsaydı, sizin üçün çox təşkil olacaq. Söhbət odur da, onu deyirəm. Biraz hər şeydə abr eləmək, o həmin sənətçi üçün çox çətin olur. Anar qardaşım, ən gözəli sizə müraciət eləməkdir ki, Qlobus Təhsil Mərkəzinə. Orada siz müğənni müraciət edirsiniz ki, mən Türkiyədə hansısa bir konservatoriyada təhsilsiz. Konservatoriya var da Türkiyənin. Var, var. Sizdə var o təhsil almaq üçün müraciət edə bilərlər. Əlbəttə ki, müraciət edə bilərlər. İncəsənət Universiteti var, müraciət edə bilərlər. Ümumiyyətcə, belə görsək, il ərzində, məsələn, 100 tələbənin 70% ən çox iqtisadiyyat ən çox iqtisadiyyat. Bəli. Və incəsənətə gedənlər isə çox az olur. İl ərzində 10-15 bələdir. Ən çox iqtisadiyyatı. Görsən, biz də sevirlər. İqtisadiyyatı çox sevirlər. Mən istərdim sizdən növbəti bir şeir alın. Və mümkün olarsa Şahmar qardaşımız və Ülkər xanım da elə qoşulub bir gözəl bir ifalar səsləndirərlər. Buyurun. Səndən doymaq olar mı, həyat? Sən nə şirinsən? Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Bu dünyada özünü kimsə qonaq sanmamış, ancaq ömrün özü də bərabər paylanmamış. Ömür paylanan zaman görün kimə nə düşdü. 300 il boz qarğaya, 100 il şahinə düşdü. Həyat, sən nə şirinsən, kim sənlə doydu getdi. Gedənlər öz qəlbini dünyada qoydu getdi. Dünən qoca bir qarı, dilində ahu zarı, bu dünyanın əlindən gəlmişəm zara, dedi. Ölmürəm ki, bir dəfə canım qurtara, dedi. Ürəkdən mi söylədi o bu sözü görəsən? Xeyr, inanmıram mən, o yana-yana, dedi. Dili söylədisə də ürəyində o dərhal, lənət şeytana, dedi.
Həyat, sevincin qədər əzabın da şirindir. Səni mənalandıran bu keşməkeşlərindir. Səndən doymaq olarmı? Çoxun azın da şirin. Həyat, qışın da şirin. Həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrüm varaqlarında, həyatımın qayğılı, fərəhli çağlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-u atlayınca gündə 30 min kərə başımı yellədirəm hədər gedən illərə. Həyat, sən nə şirinsən? Kim sənlə doydu getdi? Gedənlər bu dünyada qəlbini qoydu getdi. Dəfə səslədim, dönmədi geri. Kamandan atılan oxdu cavandaq. Min dəfə səslədim, dönmədi. Kamandan atılan oxdu cavandaq. Cahacını gördüm, cah da şirini. Doyunca dadmadım mən heç birini. Kimdən soruşdumsa bilməz yerini. Mənə uzaqlardan baxdı cavandaq. Gileyli bəylərəm, dözürəm dərdə, yanıram gənclikdən söz düşən yerdə. Deyirəm nə ola, qayıda bir də həyatın ən gözəl vaxtı cavandır. İnsan qocalanda səs də qocalır, fikir də qocalır, his də qocalır. Çox eyif, çox eyif ötdükcə zaman, yaxşı da qocalır, pis də qocalır. Şa görmüş dostlar.
Bir vaxt məndə hal da vardı, dodağımda bal da vardı. Oğuz yurdu adlananda İravanda hal da vardı. Vətən dərdi, torpaq dərdi, çəkmək özü bir hünərdi. İravanda hal qalmadı, ağlar qaldı, neçə mərdi. Araratmış ağrım mənim, dərdim boyda dağım mənim. İravanda xal qalmadı, xal xal oldu bağrım mənim. Neçə mahal itirmişik, xala pənah gətirmişik. İravanda xal qalmadı, gör bir nəyi dərd etmişik. Bir xanlığı yada verib, millətini oda verib, bir cüt xalı dərd edirik, İravanı bada verir. Bir lalı sən, bir lalı mən. Kimə verim sualı mən? Yaqub oğlu, istəmirəm İravansız o xalı mən. Thank you.
Mən istərdim Aqili göndərim, get hazırlaş. Birazdan sənin öz ifan olacaq. Atan üçün xüsusi bir təbrik olacaq ki, get hazırlaş qardaş. Get hazırlaş, birazdan sizə söz. Geyin, kezin gəl, ay. Aqil. Təşəkkürümü bildirirəm. Həqiqətən çox gözəl şeirlə başlayan və daha sonra bizim Şahmar qardaşımızın gözəl ifası Ülkər xanım da qoşuldu. Möhtəşəmsiz. Əla. Sözünüz var idi. Mən istərdim, bir sual verim, valideynlər yazır mənə hal-hazırda, deyir, biz övladımız indi bilmirik də, indi övladımız şəhəri seçmişik, amma ixtisaslı bilmirik hansı ixtisas. İxtisas seçimində ən çox nəyə fikir verməlidir valideynlər? Bizdə olub ki, İbrahim bəy, elə tələbəmiz olub ki, valideynləri onu hüquq fakültəsini də oxumağını istəyiblər, ancaq ki, uşağın potensialı, yəni o dərəcədə olmayıb da. Və biz potensial dəyərləndirmə testindən sonra valideynlərə danışıqlar aparmışıq ki, artıq yəni, bu hüquq fakültəsində oxuyacaq bir potensialda deyil. Yəni, bunu yönləndirir başqa bir ixtisasa və onlar valideyn deyib ki, bəs oxuyacaqdır, əziyyət çəkər oxuyacaq və sonraki növbəti illərdə artıq bir ilini itirmiş olub və yenidən müraciət ediblər, ixtisas dəyişimi olubdur. Və ixtisas seçimi bugünkü gündə çox önəmlidir İbrahim bəy. Onun üçün yaxşı olardı ki, seçəcək şirkətə, onlar bir potensial dəyərləndirmə testi eləsinlər və yaxud da ki, bizə də müraciət edə bilərlər sıfır xidmət haqqıda, yəni ödənişsiz olaraq. Və biz ondan sonra qərar verə bilərik ki, hansı ixtisasda təhsil ala bilər. Məsələn, riyaziyyatı zəif olan bir tələbə gedib, məsələn, mühəndislik fakültəsində oxuya bilməz. Biz onu yönləndiririk humanitar fənlər olan bir ixtisasa. Və bir şey də bildirim, hörmətli valideynlər, Anar bəyin və Globus Təhsil Mərkəzinin göndərib və sizin seçdiyiniz təhsil mərkəzlərinin hər birinin diplomları Azərbaycanda tanınır. Bəli. Düzdür? Bəli. Ümumiyyətcə, İbrahim bəy, Türkiyədə biz ki, 100-ə yaxın universitet var və bu universitetlərin qəbul şərtləri müxtəlifdir. Elə universitet var ki, Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticəsində qəbul edir. Elə universitet var ki, YÖS imtahan nəticəsində qəbul edir. Elə universitet də var ki, attestatla qəbul edir. Ümumiyyətlə, valideynlərdə attestatla təhsil dedikdə bir qorxu yaranır ki, necə olur ki, evladım gedib xaricdə təhsil alacaq, attestatla oxuyacaq, bu sonra diplomu təsdiq olunmayacaqdır və yaxud da ki, bu kollejdir, yəni bu kimi qorxular yanır. Ümumiyyətlə, mən onu qeyd edim ki, xaricdə təhsil alan tələbən, məsələn, imtahan nəticəsində gedən tələbəli, attestatla gedən tələbəni müqayisə eləsək, hər ikisi eyni təhsil haqqını ödəyirlər, hər ikisi eyni dərs proqramı görürlər, hər ikisi eyni yataqxanada qalırlar və diplom təsdiqinə gəldikdə isə hər ikisi dövlət qanunu çərçivəsində eyni qaydada diplomlarını təsdiq elətdirlər və orada soruşmurlar ki, sən attestatla getmirsən və yaxud da ki, sən imtahan nəticəsində getmirsən, heç bir fərqi yoxdur. Bir sual da verəcəm, daha sonra bizim Aqil qardaşımızın ifasına keçid alacağım. Deməli, ən çox tələbələrin və valideynlərin soruşduğu suallardan biri də budur. Məsələn, çoxsu istəmirdi oğlunun və yaxud da qızının tək gedib Türkiyədə yaşamasını. Qiyabi təhsil seçirlər və qiyabi təhsildə almasıdır. O qiyabi təhsil vaxtı bu övladı Türkiyədə imtahanlar vaxtı, imtahanın mütləqdir getməsi, yoxsa vətənimizdə imtahanları verə bilər? Qiyabi təhsil xarici ölkədə barmaqla sayacaq dərəcədədir. Bunların içində də ən populyarı Ərzurum şəhərində yerləşən Atatürk Universitetidir. Niyə populyar deyirəm? Çünki bizim bugünkü gündə 4000-dən çox Azərbaycan tələbəmiz təhsil alır. Universitet ölkə üzrə 24-cü yerdədir, dünya üzrə isə 1269-cu yerdədir. Və universitetin 50-dən çox bir fəaliyyəti var. 2010-cu ilə qədər Atatürk Universitetində təhsil alan Azərbaycanlı tələbələr hər semestr imtihanda Türkiyə getməli olurdular. Və artıq 2010-cu ildən bu yana bizim ölkələ bir anlaşması oldu onların və artıq onlar özləri gəlib hər semestr imtihanı özləri burada götürürlər. Və dərs proqramı belədir ki, bilirsiniz ki, ən çox qiyabi təhsil alan müəyyən məsələlərdə işləyən atalar, analar, valideynlər olduğuna görə artıq onlar boş zamanlarda ancaq hazırlaşa bilər və dərs proqramları da belədir ki, biz tələbənin qəbulunu aldıqdan sonra tələbənin özünün şəxsi kabineti olur və dərs proqramı olur və o dərs proqramı 14 həftəlik bir dərs proqramı olur və tələbə bu dərslərini hazırlaşır və artıq bizim bir qrup, WhatsApp qrupu yaradırıq və imtahanlarla bağlı nə vaxt olacaqsa, bəli, imtahanlar hansı universitetdə olacaq və biz onlara bəlgəni göndəririk və tələbələr imtahanda iştirak edib və
təhsillərinə davam edə bilərlər. Və universitetin illik təhsil haqqı isə 500 manatdır bütün fakültələr üzrə standart qiymətdir və əlbəttə ki 250 manat birinci semestr, yəni sentyabr ayında ödəniş edirlər. İkinci semestr isə 250 manat. Və əgər tələbə istəyərsə ki mən universitetdə gedim imtahan verim, biz o zaman hər semestr imtahanda tur şəklində tələbələri aparırıq və əlbəttə ki könüllü kim istəyərsə universitet aparırıq universitetə. Həm şəhər gəzintimiz olur, həm müəllimlərlə tanışlıq olur və həm də imtahanda iştirak edib geri dönüş edirik. Aydındır. Alim əm, doğum günü olan üçün bir şeir bilirsiniz yoxsa yox? Ad günü olan bir şəxs üçün. Bəli, bu gün bizim Aqilim. Ata haqqında bir şey. Ata haqqında şeir deyin. Ata haqqında deyək. Daha sonra bizim Aqil qardaşımız öz atası üçün bir... Hə, mikrofona təbrik elə. Baxır, aydın Adil müəllim baxır bizə hal-hazırda. Adil müəllim təbrik edirəm. Adil müəllimi təbrik edirəm. Yüz yaşasın. Amin. Bizim Adil müəllim bir ata haqqında şeir deyəcək. Daha sonra Aqilin özü bir gözəl ifa sazla səsləndirəcək. Bəzən bu efirlərdə daha çox analar haqqında deyir, amma atalar da unutmuyor. Ata o kəsdir ki, dayanıb öndə evladın hissi ilə yaşaya bilsin. Evlad o kəsdir ki, çiyinlərində atanın adını daşıya bilsin. Ataların ürəyi də vallah başqa biçimdədir, məhəbbəti üzdə deyil, ürəyinin içindədir. Ömrünə gününə qarlı qış gəlib, xəzana dönübdür yazı atama. Amansız qocalıq ona tuş gəlib, titriyir əlləri dizi atama. Qanı dondurardı sərt baxışları, düşmənə verərdi dərt baxışları, şimşək tək çaxardı mərt baxışları, indi tor salıbdı gözü atama. Qocalıq ömrünə gələndən bəri şam kimi əriyir, hey gedir geri. Kaş Allah ömründən kəsib illəri ömrünə gününə yaza atama. Çünki atasız işıqlı sabahım yoxdur. Bir özgə dayağım, pənahım yoxdur. Dünya sərvətində tamahım yoxdur. Sərvətim atadır, varım atadır. Atadır ümidi bütün bəşərin. Atadır qənimi fitnənin, şərin. Heç kim verə bilməz atanın yerinə. İlməyən şah vüqarım atadır. Odur ki... Ay atalı, ay analı bəxtəvərlər, varsınızsa yaxşı olun, pis olmayın. Nədə xəsis olsanız da sevgidə xəsis olmayın. Sevin, atanızı sevin, ananızı sevgin. Çünki ata bizi yaradan, ana bizi yaşadan. Ata qismətimizdir, ana ismətimizdir. Ata odum, ocağım, ana isti qucağım. Ata qeydə qalanım, ana laylat salanım. Ata səssə, ata səsə hay verər, ana candan pay verər. Ata güvəndiyim kəs, ana aldığım nəfəs. Ata qurbanlıq alar, analar qurban olar. Thank you.
Ağ inşallah sevimli ansam. Ha, bir daha təbrik edirik. Ağır. 100 yaşasın inşallah. Tüm valideynlər Allah can sağlığı versin. Globus Təhsil Mərkəzinə təşəkkürümü bildirəcəm. Əziz bizə baxan, xaricdə təhsil almaq istəyənlər və arzusudur ki, övladları xaricdə alsın. Əziz valideynlər, diqqətlə mənə qulaq asın. Xaricdə övladınızın təhsil almasını istəyirsə, özünüzün təhsil almanızı istəyirsinizsə, Globus Təhsil Mərkəzinə müraciət edin. Atestatınızı, şəxsiyyət vəsiqənizi götürürsünüz, zəng eləyirsiniz 10 nömrəyə. Bax 050 gözüm də yaxşı görmür. 201 75 60 nömrəsində gözüm zəifliyibi. Hə, o nömrəyə zəng vurursunuz. Bu yaraşıqlı Anar müəllim sizi qarşılayır. Gələcəyiniz şəhəri, oxuyacağınız universiteti məlumatını verirsiniz. Sizin ora yerləşdirməniz, orada təhsil almanız, daha sonra qəbul prosesindən sonra gələcək proseslərin hər birini asanlaşdıran, sizi rahatçılıqla ora yola salan Globus Təhsil Mərkəzidir. Xaricdə təhsil almaq çoxlarının arzusudur. Bu arzunu gerçəkləşdirəcək də elə Globus Təhsil Mərkəzidir. Təşəkkürlər. Təşəkkürlərim var King Electric dünyası Hausberg markası. Hausberg'in yeni robot tosuranları var ki, endirimdədir və Hausberg'də bir çox markalar var King Electronics dünyasında. Seçiblər 5 marka, məsələn, 199 manata. Halbuki siz onların ayrı-ayrı yerdən alsanız, ayrı bir firmalardan alsanız, birini 100 manata alacaqsınız. Amma biz sizin üçün təklif edirik yeni kampaniyamızda 5-ini birlikdə 200 manata ödə apar. Çox bahalı olan məhsulları hal-hazırda indirimdədir. Siz də alıb əldə edə bilərsiniz. Aldığınız məhsullar 100 manatdan çox olacaqsa, hər birinizə bizim hədiyələrimiz də elə Hausberg tərəfindən təqdim olunacaq. SS Seramika təşəkkürümü bildirəcəm. Evinizi təmir eləmişsiniz. Ofislərinizi təmir eləmişsiniz və yaxud da hər hansı bir məkan kafe metlaq axtarışına çıxırsınızsa, buyurub SS Seramika müraciət edə bilərsiniz. SS Seramika da gətirilən, orada satılan bütün kafel metlaqları həm Azərbaycan istehsalı, həm də dünyanın bir çox ölkələrindən gətirib, ölçüsünə, rənginə görə çeşid bolluğunda gedib seçə bilərsiniz. 20% indirimimiz var. 6 aydan 12 aya kimi də kreditlə əldə edə bilərsiniz. Topdan və pərakəndə üsulla da SS Seramika kafel metlaqlar ala bilərsiniz. Trendyol Baku geyim mağazasına da təşəkkürüm var. Sumqayıt şəhərində fəaliyyət göstərən Trendyol Baku böyük bir mağazada artıq Türkiyədən yeni geyimlər gətirilib. Həm xanımlar üçün, həm bəylər üçün, həm övladlarınız üçün alacağınız geyimlər tam mövsümə uyğun geyimlər, rənginə görə, ölçüsünə görə bol fərq yoxdur. Çəkiniz yüksəkdir, çəkiniz aşağıdır, fərq eləməz. Hər çəki üçün, hər ölçüdə geyimlər satılır. Həm sportdur, həm klassik həm ayaqqabılar da, həm bəzək, ziniyyə şeylardır ki, hər biri Trendyol Baku geyim mağazasından əldə edin. Brand Electronics-ə təşəkkürümü bildirəm. Təsərrüfat mallarının satıldığı məkan Brand Electronics-dir. Umiko kartları, kredit kartları keçərlidir. Ev tikintisi ilə məşğul olanlar, daha sonra avtoyma sahəsini çalışdıranlar, təkər doldurma məntəqələrini işlədənlər. Sizin üçün hər bir şey, bax görürsünüz, göstərir sizə, hər bir şey var. Və həyətinizdəki olan otları biçmək istəyirsiniz. Qazon biçənlərimiz var, ot biçənlər var. İstər elektron, istər benzinlə çalışan hər birini əldə edin. Çox ucuz sərfəlidir, TEH markasının rəsmi distributörüdür. Medican Hospital. Sağlamlığınızda cüzü və hər hansı bir problem varsa, əziz Lənkəranda yaşayanlar, Cənubda yaşayanlar, Bakıya paytaxta gəlməyə ehtiyac yoxdur. Sizin Lənkəranınızın, şəhərinizin özündə belə Medican Hospital var ki, ən müasir avadanlıqlarla təmin olunub və peşəkar savadlı həkimlər sizin xidmətinizdədir. Laborator analizlərinin tez bir zamanda cavabının verilməsi, rentgen MRT analizləri, ultrasəs müayinə və fizioterapiya şöbəsi, pediatrlarımız, uşaq üçün bir sözlə hər bir şey var. Allah xəstəlik qismət eləməsin, əgər nəsə problem yaşayırsınızsa, müraciət edin 20 yanvar küçəsi Lənkəran şəhərində yerləşən Medican Hospitala. Təşəkkürlərim var Çin Təbabəti Klinikası. Çin Təbabəti Klinikası da Bakı şəhəri, Gəncə şəhəri və Lənkəran şəhərində fəaliyyət göstərir. Ürəyiniz istədiyi xəstəliklə yaxınlaşa bilərsiniz. Hər hansısa bir xəstəlikdən əziyyət çəkirsinizsə, müraciət edəcəyiniz məkan Çin Təbabəti Klinikası olsun ki, Çindən xüsusi dəvətlə gətirilmiş o həkimlər Çin Təbabətini Azərbaycanımızda, Bakı şəhərində, Gəncə şəhərində və Lənkəran şəhərində tətbiq edirlər. İnsult xəstələri, baş ağrısından əziyyət çəkənlər, ürək ağrısından əziyyət çəkənlər, əsəb xəstələri, ümumilikdə nə xəstəlikdən istəyirsə yaxınlaşın, sizin dərmanınız elə Çin Təbabəti Klinikasındadır. Qafqazın və Azərbaycanın nömrə bir mebel şəhərciyi var, o da bizim ev mebel şəhəridir ki, 110 min kvadrat metr əhatə edir, aldığınız bütün mebellər tam keyfiyyət
qətiyyətli və zəmanətlə sizə çatdırılır. Çatdırılma, quraşdırma pulsuz olaraq həyata keçirilir və bizim kampaniyalarımız var ki, kampaniyalardan yararlana bilərsiniz. Toy olacaq xanımlar üçün ayrıca kampaniyamız var və hər bir alıcımız üçün də kampaniyalar var ki, müraciət eləyin. Tək şəxsiyyət vəsiqəsini də təqdim etməklə də kreditlə də əldə eləyə bilərsiniz. Buyurun. Sizin yolunuzu gözləyən bizim evə də gedib bir baş dəstəyiniz yerinə düşər. Təşkilatı dəstəyimiz var, Zarat Yem Fabrikidir ki, əziz bizə baxan televiziya tamaşaçıları, ən müasir texnoloji avadanlıqlarla təsis edilmiş Zarat Yem Fabriki artıq fəaliyyətə başlayıb. Fabrikimiz müxtəlif növ quşçuluq, iribaş və xırdabaş heyvanlar üçün illik 50 min ton yem istehsalı gücünə malikdir. Bazarı keyfiyyətli məhsullarla təmin etmək məqsədini qarşıya qoyan fabrik yerli və xarici ölkə mütəxəssislərinin rasionları əsasında istehsal etdiyi yem məhsullarını ölkə üzrə 100-dən çox satış məntəqəsinə çatdırır. Zarat Yem Fabriki təşkilatı dəstəyimizə də təşəkkürlər. Çox qısa bir aramız var. Daha sonra qayıdırıq Ülkər xanım və Şahmar bəyin yeni bir ifaları da var, duetlər də var. Hər birini bu gün eşidəcəksiniz. Diqqətlə bizə baxın. Reklamlar. Çin elektrik dünyası, Medical Hospital, Globus xaricdə təhsil, Çin təbabəti klinikası, SS Seramik, Bizim ev Weber şəhəri, Brand Electronics və Trendyol Baku mağazasının sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Çin elektrik dünyası, Medical Hospital, Globus xaricdə təhsil, Çin təbabəti klinikası, SS Seramik, Bizim ev Weber şəhəri, Brand Electronics və Trendyol Baku mağazasının sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Görmürəm mən bu yolu, hər şey yaxşı sorum. Dost düşman bilinmir, zaman dəyişib dolum. İki qaplı dünyaya açılıb sağım solum dünya dünya nə mənim nə də sənin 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 Günündə göz yaşım həndəm olub durub dur önümdə keçən zaman hədərdir nə ehtibar bu günə dünya dünya nə mənim nə də sənin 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 Maşallah olsun. Gözəl bir ifa. Orada da gözəl bir bizim Cavid qardaşımızın gitara ifası var idi. Şahmar. Maşallah olsun. Cavid bizim dəyərli dostumuz, qardaşımız. Həm də sərbəst güləş müəllimi, əməkdar müəllim. Maşallah. Amma hobbisidir. Gitaranda çox gözəl ifa edir. Gözəl mahnılar da var. Bəli, bəli. İnşallah yeni mahnılar da gəlir. Və bizi... İnşallah. Bu arada bizim dostumuz Almazxan Ağdamlı baxır, dostları ilə bizi baxır. Buradan salamlamaq istəyirəm.
inşallah onun da belə deyək yeni mahnılar gəlir. Yəni bir dəfə də duet oxumuşdum. Sizin duetiniz var idi amma. Bəli, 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 bəli. Duet oxumuşduq. Trenddə 10 gün, 15 gün Şəhidlər mahnısını oxumuşdular Almazxan bəylə. Mən də öz növbəmdə salamlayıram ailəsini və özünü. İnşallah bir duet də fikirləşirik. Əslində Almazxan müəllim istəyirəm ev proqramıma görüm. Dəvət eləmək istəyirəm gəlsin. Çox gözəl mahnılar oxuyub Almazxan. Həqiqətən çox gözəl, dəyərli səs. Bizim Fural qardaşımız da bir dəfə demişdi Almazxan müəllim. Çox gözəl Almazxan bəylə, çox gözəl ürəyi var. Musiqi duyumu. İnşallah bir gün dəvət eləyərik Almazxan. İnşallah. Son artıq vaxtımıza da çox az qalıb. Mən istərdim ki, sizdən bir soruşum. Atestatla təhsil nə deməkdir? Onunla bağlı bir qısa olaraq cavab verərsiniz bizə. Son zamanlar İbrahim bəy atestatla təhsil və ya da imtahansız təhsil çox eşidilir. Hətta valideynlərimiz də efirlərdə, televiziyalarda, sosial şəbəkələrdə daha çox eşidilər. Nədir atestatla təhsil? Mən buna atestatla təhsil deməzdim. Niyə? Çünki atestatın özü də müəyyən bir imtahan nəticəsindən alınmış bir sənəddir. Baxın İbrahim bəy, tələbənin 11 illik bir dərs sistemi olur və 11 illik dərs sistemi bitirdikdən sonra artıq müəyyən bir imtahan nəticəsi olur və imtahanı verdikdən sonra atestat alır. Deməli bu tələbə başarılı tələbədir. Və atestatını aldıqdan sonra əlbəttə ki istənilən bir çox ölkələrdə ali təhsilini davam etdirə bilərlər. Və atestatla təhsil gedib tələbə xaricdə oxuduqda, necə ki biz bugünkü gündə gedib məsələn Türkiyədə, Gürcüstanda, Polşada atestatla təhsil aldığımız kimi həmin ölkələrin tələbələri də bizim ölkəmizdə eyni qaydada təhsil ala bilərlər. Baxın İbrahim bəy, bugünkü gündə bizim ölkədə yüzlərcə əcnəbi tələbələr var və bunların da demək olar ki bir çoxu təhsillərini atestatla gəlib davam etdirirlər. Atestatla təhsilin də artıq sizə açıqlaması verildi. Hörmətli tamaşaçılar, Qlobus Təhsil Mərkəzi haqqında məlumat veririk. Siz də xaricdə təhsil almaq istəyirsinizsə, əziz bizə baxan televiziya tamaşaçıları, əziz valideynlər, övladlarınızın xaricdə təhsil almasını istəyirsinizsə, düzgün seçim etmək mütləqdir. Bilirsiniz ki, bu işi bacaran təşdük insanlar ola bilər, təşdük şirkətlər ola bilər, təhsil mərkəzləri ola bilər. Onlardan da ən başlıcası, ən birincisi Qlobus Təhsil Mərkəzi nömrəsini hal-hazırda ekranlarda görürsünüz. Zəng eləyə bilərsiniz, əlaqə saxlaya bilərsiniz və daha ətraflı və sizin üçün qaranlıq qalan suallar varsa, o sualların cavabını Anar müəllim cavablandıracaq. Gördüyünüz o nömrə ilə əlaqə saxlayın. Aydın müəllim, bu gün gəldiyinizə görə təşəkkürümü bildirirəm. Çox sağ olun. İnşallah görüşümüz tez-tez olacaq. Aydın Rəvanlı bizim qıra həkimimiz. İnşallah ki, növbəti proqramlarda da başqa-başqa şeylərinizdən eşidərik. Ülkər xanım, Şahmar bəy, sizə də uğurlar arzulayıram. İnşallah növbəti proqramlarda yenə trendə düşmüş, yenə səs salan mahnılarınızı eşidərik. Çox sağ olun. Biz də sizin rəhbərliyiniz başda olmaqla sizə dərin təşəkkürümüzü bildiririk dəvətiniz üçün. İnşallah dediyiniz kimi olar. Yenə də İnşallah. Bəli, ansamblımıza da təşəkkürümüzü bildiririk, eləcə də qonaqlarınıza. İnşallah xoş zamanlarda, xoş günlərdə görüşək hər birimiz. Sözünüz var Aydın müəllim. Mən də təşəkkür edirəm sizə, kanalın rəhbərliyinə, musiqisi qardaşlarının hər birinə təşəkkür edirəm. Allah ruhunuzu bol eləsin. Həmişə səsiz, sədanız xeyir işlərdən gəlsin. Amin. Sizə də təşəkkürlər. Var olun. Anar müəllim, artıq biz bir ailəyik, biz tez-tez görüşürük. İnşallah gələn həftə yenə görüşümüzdə olacaq. Sizi də gözləyəcək, sizə də təşəkkürlər. Rəhman, Cəbrayıllı, Sevimli Ansambl, sizinlə də sağollaşıram. Siz biz birik də bir komandayıq. Bu günü sağollaşıram sizdən. Sonda Şahmar Hacıyev və Ülkər Mirzazadənin ən sevilən və mən deyərdim ki, onları populyar edən bir mahnı var ki, onu eşidəcəyik. Buyurun, təqdim edək. Oyar gedin.